Siz hər zaman Günay İbrahimlini ya klip çəkilişlərində, ya yeni layihələrdə, ya da digər bir məsələlərlə bağlı süjetlərdə görmüşsünüz. Amma şəxsi həyatına gəldiyi idəyə isə ondan, yəni daşdan səs çıxardı, Günaydan səs çıxmazdı. Bu dəfə elə Günaydan səs çıxdı. Öz 4 illik sevgisini onlara anlattı. Günay İbrahimlinin gözləri doldu. Sən mənim ola bilərdin. Məşhurun hansı arzusu həyata keçmədi? Fransız qızı ilə Günay əlbəyaxı oldu. İşte gözümün qabağına sevmədiyim müğənnini gətirmişsən. Əslində mənim gözümün qabağını gətirdim. Bir insan var, onu gətirdim. Hanımdır. Hanımdır. Müğənnidir, prodüsordur, kim? Dinməyəcəm peşəsində, bu biznesdən də, ama dinməyəcəm peşəsində. Onu döyürdüm də kanka, ona görə qalib gəldim. Kızı pisinə günə qoymuşdum, kızın deməli görərdiniz. İndi efirə gedənə görəsiniz, boynu, boğazı, beli. Yazığım gəldi, cızıq cızıq, cızıq cızıq. Fransız qızını tanınmaz hala salan Günaya sevənlərindən yeni titul gəldi. Hə, deyəsən mənə yeni titul verilib, şov biznesin vuran əli, şov biznesin vuran əli. Kiməsə deyəsən verilmişdi döyünən ürəyi, mən də vuran əli. Yox, de... Ay, mama! Bravo! Mənim şərəfimə baxın! Çox sağ olun! Əziz onlar, çox sağ olun, mənim şərəfimə salutlar partlayır. Şov biznesin vuran əli Günay, Rəhim Rəhimlini də unutmadı. Rəhim dəlisiyyəm gecəm anımı bəyənmədi. Amma həmin gün nədənsə məndən üz-üzə gəldi. Əslində mən Rəhimi bir ilə yaxındır ki, görmürdüm. Məhz o efirə çıxıb mənim haqqımda danışan günü mən ona rastlaşdım. Mənə dedilər, bəs Günay İbrahimli, mən dedim ki, yox, mən o mahnısını elə də çox bəyənmədim. Bir də gördüm, axşam 2 saatdan sonra əyləncə məkanına gedirəm, lift açılır, qabağıma Günay çıxır. Nə danışırsan efirdə? Nə də elə bilmirdim mən qabağıma çıxacam sənin. Rəhimin sözlərini qəbul etməyən Günay öz mahnısını üstün gördü. Mənim mahnım o mahnıdan çox üstündür və reytinglərdən də baxa bilərsiniz ki, hansı yerdədir. Dəlisiyəm gecənin. Sakiniyəm mən artıq. Bu mahnını bəyənmədin. Mənim mahnım o mahnıdan çox üstündür. Fırlandı, fırlandı, kimlər döndü bir zamanlar. Kirlərsə parladı, kirlər söndü bir zamanlar. Bu biznes mən necə dəyişibsə, artıq danışmana başlayıram. Çünki danışmayanda adam başından vurlar, belə çıxırlar adam başısına. Keçək sujetin əvvəlində anons etdiyimiz Günayın göz yaşlarına. Ola bilərdin mahnısı. Sən şəxsi həyatında nə rol oynayın? Ola bilərdin. O mahnı mənim həyatımdandır. Sən mənim ola bilərdin. Məni də sevə bilərdin. Əgər sən sən mənim ola bilərdin, amma olmadın. Əməkdaşı. Yaxşı ki, olmadın. Bəli, yaxşı ki, olmadın. Hal-hazırda məni efirdən izləyirsə. Getdi. Getdi. Ayrıldı. Bəli, ayrıldı. Günay İbrahimli şəxsi həyatında yaşanan bu ayrılığı ilk dəfə onlarda dilə gətirdi. Biz dostuyduq, neçə ilin dostuyduq. Sonradan sevgiyə çevrildi. Mənim sevgim haradasa var idi, bir 4 ilə yaxın. Dörd illik sevgisi puç olan Günay yaşananları dilə gətirdi. Subay olanda sevgililər bir-birlərindən hər zaman o qədər gözəl yola gedirlər ki,
Bir görsən nişanlanırlar və yaxud da evlənirlər. 2 ay keçir ayrılırlar. Hər işdə bir xeyir var deyirəm, hər işdə bir hər kəsin bir qisməti var deyirəm. Bu da həyatımda çox gözəl anlardan biri idi, yaşandı və bitdi. Bu gün sevgimiz bitdi. Son sözlər öz hökmünü verdi. Bilirəm həsrət məni boğacaq. Dərdim dilimdə buz tək donacaq. Həyatındakı ayrılıq Günayın görünüşündə də özünü biruzə verdi. Depressiya oldu, saçımı kəsdirdim. Sınmışdım o gün bir yaxın tanışdan. Dedi ki, çox darıxı çıxmırsan heç yadın. Mən səni öldürdüm. İçində öldürdüm. Əslində, həmin insan hal-hazırda peşmandır və barışmaq da istəyir, amma mən istəmirəm. Bağışla, əzizim, bağışla, sən çox gecikməsən. Hisslər öldü. Hisslər öldü, həqiqətən. Sevirsən, bağlanırsan və bir anda sınmağının səbəbi olur da. Yəni, mən də sınmağımın səbəbi oldu deyə sındım, yəni durduğum yerdə sınmadım. İçimdə bir boşluq var. Xəyanət. Deməyəcəm də. Deməyəcəm, hal-hazırda məni izləyir, bəlkə də. Nələr ola bilərdi? Sən mənim ola bilərdin. Məni də. Bəlkə də hər şey yaxşılığa doğru. Əlbəttə ki. Nakim sevgisi artıq keçmişində qalan Günayın barmağındakı üzüyü də gözümüzdən qaçmır. Təzə üzüyü mübarək. Aha, sən də gözündən heç nə yayınmır. Nəyinin, bax, indi aldım, görəsən bunu itirəcəm. İnşallah nişan üzüyü göstərəsən onu. İnşallah, Allah qoysa, əslində fikrimdə var. Mən ümumiyyətlə həyatım planla qoran insanam. İstərdim ki, haradasa bir 3 il ərzində, 3 il ərzində gözəl ailəm olsun, gözəl balaca uşağım olsun. Ailəm olsun, uşağım olsun, balaca-balaca, özə bir dənə yox, 2 dənə.